Halk artisti Naibə Allahverdiyeva uzun müddət əvvəl sevgi yaşadığı haqda açıqlama vermişdi. Aktrisa bugün həmin şəxsin fotosunu yayımlayıb. Allahverdiyeva 4 ildir ailəli olduqlarını açıqlayıb. Alın yazısı harada olsan belə səni birləşdirir. Bu keşməkeşli həyat yolunu sona qədər birgə addımlamaq, səbir, dözüm, sevgi və qarşılıqlı sədaqət tələb edir. Allah bütün ailələri xoşbəxt etsin. Bugün evliliyimizin 4 ili tamam oldu. Allah sonumuzu xeyir etsin. Qeyd edək ki, aktrisa açıqlamalarından birində ərinin ondan yaşca kiçik olduğunu söyləyib.